maaş ve təqaüd artımı inflyasiyanı ödəməyəcək. Bunu kanalımıza açıklamasında iqtisadçı Natiq Cəfərli deyib. O bildirib ki, maaş ve təqaüd artımının insanların hayatına ciddi təsiri olmayacak. Azərbaycanda son illər inflyasiya kifayet kadar sürətlənib. Hətta rəsmi rəqəmlere göre keçen il inflyasiya rəqəmləri kifayet kadar yüksək oldu. Ərzaq inflyasiyası 16% rəsmi rəqəmlərdə qeydiyyata düşdü. Hətta nəzərə alsaq ki, rəsmi rəqəmlər çox zaman reallığı tam da əks etdirmir. Amma bütün bunlara baxmayaraq 16%-in özü də kifayət qədər yüksək bir rəqəmdir. Maaş və təqaüd artımının bu inflyasiyanı tam kompensasiya edəcəyini söyləmək mümkün deyil. Çünki maaş və təqaüdlərin artımında standart bir rəqəmlər yoxdur. Sadəcə minimum əmək haqqı 250 manatdan 300 manata qaldırıldı. Bu yeganə ona təsir göstərir ki, həm özəl sektorda, həm dövlət sektorunda 300 manatdan aşağı əmək haqqı yazmaq qadağandır. Yəni qanun bunu qadağan edir. Başqa bunun ciddi bir təsirləri olmadı. Müxtəlif sahələrdə müxtəlif maaş və təqaüdlərin artımını gördük. Təqaüdlərin artımı isə ümumiyyətlə hələ müzakirə gedir, amma ən yaxşı halda 3% artacağı gözlənilir. İndi əlavə Nazirlər Kabinetinin və yaxud da Prezidentin qərarı olsa, bunun üzərinə əlavə artım gələ bilər. Yəni, sırf elə ərzaq qiymətlərinin artımını nəzərə alsaq, maaş və təqaüd artımları həmin ərzaqların qiymətinin artımını, inflyasiya dərəcələrini tam kompensasiya etməyə yetərli deyil. Ekspert İnsanların gelirlerinin artımı hakkında düşünmek lazımdır, deyə vurgulayıb. Yani maaş ve təqaüdlər dövlət sektorunda dövlət tərəfindən tənzimlənə bilir. Ama özel sektora dövlətin ixtiyarı yoxdur ki, hansısa bir formada diktə eləsin ki, hansı formada maaş artırılsın. Ona göre gelir artımından danışmaq lazımdır. Yani əhalinin gelirleri artmalıdır. Keçen il, 21-ci ildə Azərbaycanda nominal gelirlerin artımı 2,9% olub cəmi. MDB məkanında ən aşağı göstəricilərindən biridir. Sondan ikinci yerdə Azərbaycan qərarlaşıb. Bunun özü də daha bir problemdir. Yani sırf dövlət tərəfindən tənzimlənən maaş və təqaüdlərin artımından daha çox insanların real gəlirlərinin, insanların məşğul olduqları sahələrdə gəlirlərinin artımına görə də müəyyən addımlar atılmalıdır və hökumət bu barədə ciddi-ciddi düşünməlidir. Qiymətlər necə tənzimlənməlidir? Sualına isə Natiq Cəfərli belə cavab verib. Hökumətin tənzimlədiyi qiymətlər var. Və bazar qiymətləri var ki, buna hökumətin birbaşa təsiri yoxdur, amma dolayı təsir etmək imkanları və mexanizmləri var. Ən ideal nə ola bilər? İdealda ola bilər ki, Tarif Şurası dizel yanacağının, benzinin, elektrik enerjisinin, təbii qazın qiymətini aşağı çəksin. Ən azından bir 20-25% aşağı çəksin. Bu zaman inflyasiyaya da təsir göstərəcək müsbət mənada, yəni inflyasiyanı aşağı çəkə bilər bu qərar. Həm də vətəndaşların real gəlirlərini artırar. Vətəndaşların kommunal xərcləri azaldıqca onların sərbəst qaldıqları vəsaiti daha başqa sahələrə, ərzağa, dərmana, başqa problemlərin həllinə yönəldə bilərlər. Yəni bu dövlətin əlində olan ən etkin alətdir, ən tez qərar veriləcək alətdir. Bunu edəcəklərmi demək çətindir. Azərbaycanda Tarif Şurası həmişə qiyməti artırmaqla məşğuldur. Aşağı salması çox nadir görünən hadisədir. İkinci bir alət hökumətin əlində ən vacib alətlərdən biri gömrük rüsumları və vergi dərəcələridir. Ölkəyə gətirilən ərzaq məhsulları, dərman preparatları, uşaq yeməkləri və bu tipli həm sosial əhəmiyyətli məhsullar var ki, onların bir çoxlarına 15% gömrük rüsumu tətbiq olunur. Hansı ki, ölkədə bunların istehsalı ya yoxdur, ya çox azdır. Ona görə də gömrük rüsumlarının ləğv edilməsi və yaxud da əlavə dəyər vergisinin 18%-dən ya sıfırlanması, ya heç olmasa məsələn 4-5%-ə qədər aşağı çəkilməsi bu zaman qiymətlərə müsbət təsir göstərə bilər. Ölkə daxilində qiymətlərin tənzimlənməsində, inflyasiyanın qarşısının alınmasında mühüm rol oynaya bilər.